Üçtərəfli işçi qrupunun iclasları nəticəsində fəaliyyətdə müəyyən tərəqqi əldə olunub. Həftəlik brifinqdə çıxış edən Rusiya Xarici İşlər Nazirliyinin İnformasiya və Mətbuat Departamentinin direktor müavini Aleksey Zaytsev bu barədə açıqlama verib. Rusiyalı diplomatın sözlərinə görə nəqliyyat kommunikasiyaların bərpasının müxtəlif aspektləri ilə bağlı tərəflərin mövqelərini yaxınlaşdırmaq mümkün olub. Üçtərəfli işçi qrupunun iyunun 3-də Moskvada keçirilmiş iclasında, həmçinin Sankt-Peterburq Beynəlxalq İqtisadi Forumu çərçivəsində aparılan danışıqlar nəticəsində fəaliyyətdə müəyyən tərəqqi var. Azərbaycanın, Ermənistanın və onların qonşularının maraqlarına cavab verən dəmir yolu və avtomobil yolunun açılması müzakirədədir. Başnazir müavinlərinin həmsədirliyi ilə Cənubi Qafqazda iqtisadi və nəqliyyat əlaqələrinin bərpası üzrə üçtərəfli işçi qrup çərçivəsində işlər davam edir.